Dövlət başçısı tərəfindən mütəmadi olaraq imzalanmış sərəncamlar yol nəqliyyat infrastrukturunun yeniləşdirilməsi üçün geniş imkanlar yaradır. Məhz bunun nəticəsidir ki, son illər bu sahədə infrastruktur imkanları getdikcə artır. Ölkəmizin avtomobil yolları dünya standartlarına uyğunlaşdırılır. Sumqayıt şəhərində də yolların abadlaşdırılaraq yenidən qurulması diqqət mərkəzində saxlanılır. Hazırda şəhərin İsmət Qayıbov küçəsində nəqliyyatın maneəsiz hərəkəti üçün yol ayrıcı xətlərinin çəkilişi iş aparılır. Bundan başqa yol ayrıcılarına bardurlar düzülüb və rənglənib, həmçinin yaşıllıqlar salınıb. Qeyd edək ki, yol nəqliyyat sisteminin təkmilləşdirilməsi sosial yönümlü tədbirlər olmaqla yanaşı, ölkəmizin iqtisadi qüdrətinin də göstəricisidir. Ümummilli lider Heydər Əliyevin uğurlu inkişaf strategiyasını layiqincə davam etdirən Prezident İlham Əliyev də bütün sahələrlə yanaşı, Azərbaycanda beynəlxalq standartlara cavab verən yolların tikintisini prioritet məsələ kimi daim gündəmdə saxlayır. Sumqayıt şəhərində də avtomobil yollarının tikintisi və yenidən qurulması işlərinin həcmi ilbəil artır. Gülü Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.